sizin səfəriniz həqiqətə böyük önəm daşıyır. Çünki parlamentlər arası ilişkilərimiz də çox uğurlu inkişaf edir. Həm iki tərəfli formatda, həm uluslararası təşkilatlar çərçivəsində daim bir yerdəyik. Bir-birimizi dəstəkləyirik. Və əlbəttə ki, ikinci Qarabağ müharibəsi zamanı Türkiyə tərəfindən göstərilən dəstək, bildiyiniz kimi, bütün Azərbaycan xalqını çox məmnun etdi. Bu təbiidir, çünki iki qardaş ölkə daim bir-birinin yanındadır. Və əziz qardaşım, hörmətli Prezident Rəcəb Tayyip Erdoğanın ilk saatlardan bizə verdiyi dəstək, siyasi, mənəvi dəstək əlbəttə ki, bizi çox ruhlandırdı. Və eyni zamanda Türkiyə Böyük Millət Məclisinin rəhbəri, hörmətli Mustafa Şentop və parlament üzvləri də bizə dayanışma və dəstək göstərmişdir. Yəni, bu müharibə günləri bir daha göstərdi ki, nə qədər bizim xalqlarımız bir-birinə bağlıdır, nə qədər bir-birinə sevgi ilə və saygı ilə yanaşır. Və bu yaxınlarda EKO-nun zirvə görüşündə də əziz qardaşım Sayın Cumhurbaşqanı da Azərbaycan haqqında, bizim zəfərimiz haqqında çox gözəl sözlər demişdir. Və bu zəfəri qeyd etmək üçün, kutlamaq üçün bildiyiniz kimi Bakıda keçən ilin sonunda əsgəri hərbi keçid geçirilmişdir. Onu da bildirməliyəm ki, Türkiyənin basını da bütün ictimai qurumlar bu müharibə dövründə yəni Azərbaycana çox böyük dəstək göstərdilər. Və biz bunu çox yüksək qiymətləndiririk. Və bugün bizim bölgəmizdə yeni vəziyyət yaranmışdır. Yeni reallıq, yeni gerçək yaradılmışdır. Artıq Dağlı Qarabağ münaqişəsi tarixdə qaldı, artıq çözüldü, bitdi. Və indi gələcəyə baxmalıyıq və bölgəmizdə iş birliyi haqqında düşünməliyik. Xüsusilə ulaşdırma projelərinin həyata keçirilməsi, Zəngəzur koridorunun açılması çox önəmli məsələlərdən biridir və əminəm ki, birgə səylərlə buna da nail olacaq. Sizə bir daha ürəkdən salamlayıram, xoş gəlmişsiniz.